Ya Rəbbim, yenə də qəmlidir könül dəftərim. Qırılıb sinədən sözün məskəni, mən yaza bilmirəm dərddəndir yəqin, taqətim qalmayır, yazam ki yəni. Özümə yad gəlir doğma yaxınlar, ürəyə od qoyur dostlar, qohumlar, anlaya bilmirlər nədəndir onlar, bir quru söz üçün qırırlar məni. Bu miskin halıma mən alışıram, hər gündə döz deyib tez barışıram, keçəcək yəqin ki zamanla əlbət, mən gələn hər günə bel bağlayıram. Oyatma ey aşıq, dindirmə məni, sən çalma sazını, ağlatma məni, o qədər sözüm var deyərəm yəni, sən də bu halımdan dərd bağlayarsan. Boğulur boğazım, tez düyünlənir, hər nəfəs verəndə tez qəhərlənir, bir sarı siməm ki dəyməsin heç kim, titrəyib qırılsam, ürək sönməyir. Mən ki bu dünyaya sığmırdımsa da, nə üçün bu dünya çox sıxır məni, ürəkdə alışıb yox oluramsa, nədəndir bu dünya dindirir məni? Sən təbib deyilsən həkim dərdimə, yazdığın mərhəmin faydası yoxdur, ovutma sağalar çox deyə, aldatma bu dərdin dərmanı yoxdur. Yüz yazı içində özüməm aşıq, orada kül olub qalandır aşıq, sevgidən dərd tapıb öləndir aşıq, söylətmə şairi, demə ki naşı. Hər sözü anlamaz ağlı olmayan, zənn etmə arifdir dərdi anlayan, bir də görərsən ki sözü bağlayan, savadsız bildiyin ağıllı kəsdir. Bəzən yazanda da təəccüb edirəm, hərdən bir onları təqdim edirəm, tanıyıb ancaq ki yad olanları mən necə bilmədim, təəssüf edirəm. Yenə də yazdırır qələmim məni, ağrıdır sinəmdə kədərim məni, bu necə olur ki hər günüm mənim keçməyir sakitcə, coşdurur məni. Şükr edim halıma hələ ki varam, mən yazım dəftərə hələ ki sağam, yaradan veribdir bu canda varam, yazaram yenə də nə qədər varam. Ya Rəbbim, verdiyin hər günə şükürlər olsun, qoy yolda qalmasın, ürək durmasın, kükrəyən bulaq tək coşaraq axsın, qoy könül dəftərim sözdən doymasın.